100 il keçməsinə baxmayaraq hələ də söhbətlər gedir ki, Azərbaycan futbolu harada yaranıb. Tarixə görə 1911-ci ildə İngilis kampaniyaları, Bakıya gələn neft axtaran kampaniyalar futbolu burada cəmaata öyrədiblər və ilk komandalar yaranıb, ilk beynəlxalq oyunlar keçirilib. Amma bu yaxınlarda təzə söhbət çıxıb ki, futbol Bakıda futbol Tovuzda yaranıb. Almanların Rotofane komandası yaranıb və məhz onlar ilk oyunları keçirdiblər. İndi qalıb futbol iki şəhərin arasında Bakıdır yoxsa Tovuzdur. Amma əslində FIFA 2011-ci ildə Azərbaycan futbolunun 100 illiyini qeyd edirdi və Bakıda böyük tədbirlər də keçirilirdi. FIFA'nın, UEFA'nın nümayəndələri də gəlmişdi. Və ilk klub kimi əlbəttə ki, Neftçi sayılır. Neftçinin tarixi 1937-ci ildən. Amma inanıram ki, əlbəttə Qarabağın azarkeşləri deyir ki, əsas o deyil ki, hansı klub birinci yaranıb və futbol harada yaranıb. Əsas odur ki, son uğurlar Qarabağın adı ilə bağlıdır.